Bir müddət əvvəl ləğv olunan dəmir yolu bağzalının qarşısındakı parklanma yerləri ərazidəki bəzi sürücü və sərnişinlərin narazılığına səbəb olmuşdu. Hamını düşündürən isə bir sual var idi. Maşını harda park etməliyəm? Bəs görəsən parklanma hara köçürülür? Bağzal ətrafına avtomobillə gələnlər ekrana yaxın ələşin, diqqətiniz bizdə olsun. Bir müddət əvvəl Bakı dəmir yolu vağzalının qarşısındakı parklanma yerinin ləğvi xəbərini çatdırdıq. Bu da orada avtomobil saxlayanların narazılığına səbəb olmuşdu. Elə buna görə də Bakı dəmir yolu vağzalının qarşısındakı parklanma yeri bu əraziyə köçürülür və vağzala gələn sərnişinlər artıq bu ərazidə qarşılanacaq və yol asılılacaq. Vağzalın Süleyman Rəhimov küçəsi ilə Mirəli Qaşqay küçəsinin kəsişməsindəki parklanma ərazisi, yəni 28 May metro stansiyasının yuxarı hissəsi 27 martdan başlayaraq fəaliyyət göstərəcək. İnnovativ nömrə tanıma sistemindən təchiz edilən ərazidə parklanmanın ilk 15 dəqiqəsi ödənişsiz olacaq. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ərazinin 27 martdan fəaliyyətə başlayacağını desə də, müşahidələrimiz göstərdi ki, həmin ərazi artıq ötən gündən istifadəyə verilib. Nəzərə alsaq ki, həmin ərazi əvvəldən də parklanma yeri olaraq istifadə edilirdi. Töchürlən parklanma yeri sürücüləri qane etsə də, onların narazı salan məqamlar var düna bir pə terminala baxam bir vaydı. Giyinmiş içəri çıxa bilmirsən. Qaldıq içəridə deyirəm ki, bəs 8 dəqiqə də artıq bu da ödürük də biz niyə? Yaxşıdır, əladır. Yəni həmişə burada olub, amma yəni normal işləsə hər şey qaydasındadır, yaxşıdır. Mənim üçün fərqi yoxdur aşağıda ya yuxarıda. Qərar vağzala gələn sərnişinləri də qənaedir. Baxır hansı anlar üstündə. Əgər e kimsə səni qarşılayacaqsa bu çox gözəl fikirdir. Kimsə kimsə qarşılığı yağır. Düşün, rahatmıya buradan çıxıb gedir. Əks halda bir balaz aşağı şehir nəqliyyatı var, istifadə etmə olub. Xatırladaq ki, 12 martdan etibarən nəqliyyata əlaqələndirmə şurasının qərarı ilə 28 may metro stansiyası və Bakı dəmir yolu vağzalı qarşısındakı parklanma yerləri fərdi avtomobillərin istifadəsi üçün bağlanıb. Bəyin Mahir Qızı müsahibə edayət qızə Bəkirəşimov Space